Bakıda Rus filmləri həftəsi davam edir. Bu dəfə proqramda yeni çəkilmiş müəllif filmləri də yer alıb. Bəzi filmləri, məsələn, İvan Tverdovskinin Atılmışlar filminə tamaşaçılar Rus kinoprokatlarına çıxmadan öncə baxa biliblər. Filmi rejissor şəxsən özü təqdim edib. İvan Tverdovski Azərbaycana ilk dəfədir gəlir. Rejissorun sözlərinə görə Bakı ilk dəqiqələrdən təəccübləndirməyi bacaran şəhərdir. Bizi içəri-içəri gətirdilər və düşündük ki, hansısa mühafizəkar ərəb-müsəlman ölkəsinə düşmüşük. Sonra sanki biz hasarı adladıq və kübar Avropa ölkəsi gördük. Ümumiyyətlə, Azərbaycanda bu fərqli üslubların qarışığı çox güclü hiss olunur. Hər şey o qədər qarışıqdır ki. İvan üçün xoş sürpriz dil məhdudiyyətinin olmamasıdır. Burada rus dilli ictimaiyyətin olması məni təəccübləndirdi. Küçədə insanlar, hətta gənclər rus dilini bilirlər. Haradasa ingilis dilində danışanda, nəsə istəyəndə insanlar sual dolu baxışlarla baxırlar ki, niyə? Sanki rus dilində danışır deyirlər. Bu çox maraqlıdır. Çünki mən tez-tez səyahət edirəm. Postsovet ölkələrinin hamısında olmaq istəyirəm. Və mən bir çox ölkələrdə rus dilinin ümumiyyətlə istifadə olunmadığını görmüşəm. Onlar üçün bu sanki keçmişdə yaşanmış bir şeydir. Korreksiya sinfi real həyata inteqrasiya prosesinin necə çətin olması haqqındadır. Zoologiya isə tənhalıq və özünü axtarış barədədir. Rejissorun filmləri arasında hər zaman sosial problemlər dayanır. İvan Tverdovski yeni ideyalar üçün real həyatdan ilham alır və bu təcrübəli deyil. Sənədli filmlər üzərində böyük təcrübə öz sözünü deyir. Sənədli film çəkiliş meydanı ilə məhdudlaşan hekayədir. Səndə kiçik qrup olur. Səs rejissoru, operator, administrator, 4 nəfərsiz və mümkün olmayan bir şey edirsiniz. Bu bir yandan funksional olmağa imkan verir. Digər tərəfdən, sən burada qazandığın təcrübəni artıq sonradan bədii filmə ötürürsən. İvan Tverdovski müasir rus müəllif filmlərinin işıqlı nümayəndələrindəndir. Onun mükafatları sırasında ən yaxşı ssenariyə görə Nika mükafatı, Kinotavrda ən yaxşı debüt və Karlov Varidə keçirilən Şərqdən Qərbə festivalının əsas mükafatı var. Filmlərin təqdimatı Yarat Müasir İncəsənət Mərkəzində keçirilən Rus filmləri günlərinin müəllif proqramı çərçivəsində keçirilir. Bu axşam tamaşaçılar mühakiməsinə Artyom Temnikovun Qan dramı veriləcək. Festival isə Kiril Serbryannikovun Yay filmi ilə yekunlaşacaq. Bu filmi Rus kinematografiyasının şübhəsiz ən çox müzakirə olunan filmi hesab etmək olar. Filmin çəkilişləri bitmədən öncə onun ətrafında mübahisələr gedir və bu təəccüblü deyil. Çünki ekran əsərinin əsas qəhrəmanlarından biri Rus rokunun əfsanəsi Viktor Soydur. Nailə Həsənova, Leyla Qurbanova, Rüfət Ələkbərov, CBC.